Bakü küçələrində ən çox iz qoymuş generation. Hansıdır? 80-lər, 90-lar, millennium. Bilmirəm, amma hamımız çətin yolun uşaqlarıyıq. Hamımız çətin də olmuşuq. Və heç birimiz asan ölmək istəmir. New York, Pennsylvania, London, Northampton, Paris. Arzularınız bu şəhərlər ola bilər. Amma ayaqqablarınızdakı toz Bakıdır. O sizi zorlayırsa, siz də onu zorlayın. Adınızı soruşursa, soyadınızı deyin. Və əgər pəncərənizin şüşəsi çəkilirsə, mənzərənin də fərqi yoxdur. Pəncərənizi bağlayın və Bakıya gəlin. Ciyərlərinizi onunla tanış edin. İçkinizi səkinin üstünə qoyub, siqaretinizi yandırın. Şəhərin ən gözəl qızına baxın. Yolda yeriyən milyon dollarlıq gülüşlərə, sizinlə eyni şəhəri bölüşən insanlara baxın. Və səfirlikdən viza üçün zəng gözləməyi tərk edin. Yanınızdakı qızı dodaqlarından öpün. Bunun üçün totemlərin icazəsinə də ehtiyac yoxdur. Hamı bir-birinə baxır və nəsə fikirləşir. Qıraqdakı isə həmişə qıraqdakıdır. Ən pisi nə ola bilər? Yolun sonunu görmədən qayıtmaq, hər səhər harasa getməli olmaq, uğursuz evlilik, siyam əkizləri, Meksika biberi, tək tərəfli sevgi, threesome, foursome, obezite ya da 32 yaşlı bir jurnalistin işini görərkən minanın düz onun yanında partlayıb qəlpələrin onu öldürməsi. This album's name is Caspian Broadcasting by Trio Ahmedowsky and is dedicated to Mustafaev, Chingiz and all of the Gold Generation.